Can Azerbaycan, can kardeşlerim. Allah razı olsun. Çok teşekkür ediyorum. Allah razı olsun. Sağ olun. İlham Ali'ye böyle selamlarımı. Türkiye'de olan Fövqəladə Hallar Nazirliyinin xilasediciləri zəlzələdə ciddi zərər görmüş Kahramanmaraş rayonu ərazisində həyata keçirdikləri axtarış xilasetmə əməliyyatları nəticəsində dağıntılar altından 45 nəfəri sağ, 269 nəfərini isə cəsədini çıxararaq aidiyyatı üzrə təhvil veriblər. Dağıntılardan çıxarılan Ayşə adlı qadın isə Can Azərbaycan, mənim qardaşlarım. İlham Əliyevə də salamlarımı göndərirəm deyərək xilasedicilərə təşəkkür edib. Həmin görüntüləri təqdim edirik. Ayşe abla. Sevgi lazım bir tane. İyi misin? Tamam. İyi ablam benim. İyi acı da ablam. Allah sizi korusun. Can Azerbaycan, can kardeşlerim. Allah razı olsun. Çok teşekkür ediyorum. Allah razı olsun. Sağ olun. İlham Ali'ye böyle selamlarımı. Allah. Allah.